Dağlı Qarabağ münaqişəsinin həll olunmaması hər ötən gün Azərbaycana daha bir zərər vurur. Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində daha bir mülki şəxsimiz minaya düşüb, vəziyyəti ağır olan yaralı təhlükəli ərazidən çıxarıldıqdan sonra Gəncə şəhərinə gətirilib. O 21 yaşlı gənci ölümlə üz-üzə qoyan hadisə barədə bölgə müxbirimizin Ramil İbrahimovun reportajından xəbər tutacaq. Goranboyun Zeyvə kənd sakini Kərimov səhər saatlarında yoldaşları ilə birgə yabanı bitki toplamaq üçün təmas xəttinə yaxınlaşıb. Minalanmış sahəyə keçən zaman partlayış baş verib və nəticədə Nurlan Kərimov yaralanıb. Yaralı artıq təhlükəli ərazidən çıxarılıb. Kənd sakinlərinin sözlərinə görə hadisə təqribən saat 11 radələrində baş verib. Ərazi qarşı tərəfdən müşahidə olunduğuna görə 21 yaşlı Nurlan Kərimovu bir müddət yaralandığı yerdən çıxarmaq mümkün olmayıb. Yaralı hərbiçilərin köməyi ilə ərazidən götürülüb. Yox, heç çıxa bilmirlərdən, ora qorxulu yedəxin, cəhədi də. Onu valla bilmirəm, təxmini ündəsi çox qan itirir. Ağırdır vəziyyət. Nurlan Kərimov Gəncə şəhərinə çatdırılıb. Müayinə zamanı xəstənin sol baldırının aşağı üstə bir hissəsində dəridən sallanmış amputasiya yarası və sağ baldırının çox sayılı qəlpə yaraları. Yardım göstərilib, yaralar birincili işlənildi. Hazırda Nurlan Kərimov xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyəti ağır qiymətləndirilir.